Salam, hər vaxtınız xeyir olsun, kanalıma xoş gəlmişsiniz. Biz hal-hazırda Bakı şəhərinin Yasamal rayonundayıq və Yasamal rayonunda Allah can sağlığı versin, Əlbəndə müəllimin qonağıyıq. Əlbəndə müəllim Bakuvi, siz yəqin ki məqalələrdə görmüsünüz, mətbuatlarda Əlbəndə müəllimin məqalələri çıxıb, Bakı tarixi ilə əlaqədar, Bakının keçmişi ilə əlaqədar və Əlbəndə müəllimin şəcərəsi var, nəzərlilər şəcərəsi. Mən istərdim ki, Əlbəndə müəllimlə həm söhbət olaq. Hər vaxtınız xeyir olsun Əlbəndə müəllim. Hər vaxtınız xeyir. Əlbəndə müəllim, sizin tədqiqatlarınız, araşdırmalarınız bugünkü nəsillərə nə vəd edir? Siz neler bilirsiniz? Bu nəzərlilər şəcərəsi. Nazarlılar. Nazar. Nazarlılar. Aha, bəli. Nazar, bu şəcərə kimlərə dayanır? Neçənci illərdən başlayır? Və indi onun qolları kimlərdir? Nəsil nümayəndələri? Əgər sən deməli mənim məndən əlimdə olan şəcərəyə deyirsən, mənim babalarımın şəcərəsi. Bəli, bəli. Deməli bizim babalarımız Nazarlılar. Köynə Əhməti kəndi var ha. Bəli. Köynə Əhməti kəndi mənim ulu babalarımın əşi yerləri olub, bağ yerləri olub. O Əhməti kəndinin adı Əhməti yox, Kuley Mahmud olub. Bəli. Kuley Mahmudun da Azərbaycanca mənası Mahmud Ağanın yaşıllığı, Mahmud Ağanın bağları deməkdir. Mahmudun. Deməli bizim qocaların dediyinə görə, bizim qocaların, bizim hansı babamızsa, hansı babamızsa. Hansı şahınsa sarayında hərbi köməkçi işləyir. Hərbi. Bu fakt ya. Dəqiq bir yazıqlar yadında qalmayıb. Yəni əllərində yazılı mənbə yoxdur da yaddaşlardadır. Bəli. Deməli hansı şahınsa sarayında mənim ulu babam Nazar belə getirəydə Nazar olanda. Bəli. Deməli hərbi köməkçi işləyir. Özü də ki süvari ordulara, süvari ordusuna köməkli var. Deməli, az saat belədən şeylər olub, qabaq suvari. Bəli, bəli. Bu mənim babalarımın yaddaşında qalıb. Onlarda da yaddaşlardan yaddaşa keçir, gəlib mənə çatır və şəcərə də məndə var görmüş. Bəli. Deməli, bizim araşdırmalar, belə, mən də belə orada tarixlərdən, oradan araşdırmalar aparmışam, kitablardan araşdırmışam ki, bu kim ola bilər? Bəli. Belə məlum olur ki, 1592-ci ildə Bakı şəhərində Nazar bəy atalıq asadında bir varlı bir adam olur. İçəri şəhərdə ya. Bəli. O da birinci Şah Abbasın dövründə ya. Şah İsmail Xətainin bir nəvəsi. Birinci nəvəsi, birinci Şah Abbas. O da mən yazılı mənbələrdən deyirəm ha. Hələ Bakıxan onun öz yazısı deyir bu. Bakıxan onun öz yazısıdır. Bəli. Deməli 1592-ci ildə birinci Şah Abbas göstərir bu Nazarı, deməli, bu Nazar kişini deyir ki, bəli, sən Bakılıların ən varlısısan, ən varlısısan, şəhər-şəhərdə. Bəli. Sonra da ən zəki savadçısı, həm də savadlı olur da ki, bəli, səni qoyuram Bakı ilə Şamaxının üstündə hakim. Bakı və Şamaxı. Şamaxı. Sən qoruyursan Bakını, Şamaxını Təbəsarandan, Təbəsaran basqınlarından. Təbəsaran bilirsən də kimdir? Bəli, Dağıstan. Dağıstan, hə. Dağıstana da ona görə Təbəsaran deyirlər ki, buranın başı Girdədir. Baş var, ha, baş. Bəli, bəli. Hə. Bu deməli, var Dolyakran, ni var Barxakran, ni var Mazyakran. Bəli. Başqa, bu baş kənə sümük dizik dözmək. Bəli. Bu lezgi qardaşlarımız da, Təbəsaranlılar, onların da başı bir növ. Barixakran ilə Mazyakran yoxşuyur. Ona görə də farslar bana deyirlər Təbəsaran, yəni girdə başlar. Şeydə belə, yaxayıb belə, nəyini deyim ona, dairə bir də belə də. Bəli, bəli. Deməli, bizim başlarımızda, bizim başlarımız, deməli, Türesk Sidvo deyirlər. Bəli. Deməli, bizim başlarımızda Türesk Sidvo var, deyə mənim başımda da. Bəli. Ancaq, onlarda Mazyakran ilə Barixakran ilə Türesk Sidvo yoxdur. Bəli. Deməli, onlara hətta uzun haqqısa bir də mən xəzərə biləm. Sənə de biologiyadır bu, biologiyadır. Bəli. Deməli, bu Nazar bəyə rəhmətli Şah Abbas, deməli, tapşırır Təbəsaranı qorumağı. Bəli. 1592-ci ildə. Ola bilər ki, həmin o Nazar kişidən
Bakıda en kadim ailelerden biri, Bakılılardan, içeri şehirlerden, en kadim ailelerden biri, o Nazarlı tayfası oradan kaynaklanır. Çünkü benim de babalarımın dediklerine göre, yaklaşlarına göre ve elimde olan yazılı şeylere göre, onlar da deyirler ki, ay babam, bizim de ulu babalarımız hansısa, daha adı da bilmirler ya, hansı babadır. Demek ki Şahın Sarayı'nda onu hərbi köməkçi işləyib, özü ki, suvari ordu üzrə. Deməli, bu ancaq ola bilər, Nazar bəyə salıq az. Və o Nazardan da gəlir, şəcəri ayrılır, gəlir, çıxır Bakılılara. Sonra bu Əhmədli Kəvkəvilə, Əhmədli kəndində, deməli, içəri şəhərləri, Kuley Mahmud ilə belə gəldə, qədim adı. Əhmədli adı sonra onun kiçik qardaşının adına deyirlər ki, adlanır. Güya ki, Mahmud'un kiçik kardeşi Ahmet olur. Bəli. Üçən ona adına, mən ona da biraz şüpheyle yanağımla yanaşıram sən üçün. Ola bilər ki, sonraki Nikolay vaxtı, Nikolay Pəskah. Şeydə, Qarabağda Ahmetli kendi vardı, Ahmet Oba. Bəli. Nikolay o hərqətdən də farklı. Ahmet Oba'la Nikolay Pəskah götürdü, götürdü, şəhər-şəhəri Bakıya. Bir növrəyi cəzalandırdı. Bəli. Qarabağdakı Ahmet Oba'nı, Nikolay Pəskah. Yani onları cennet mekan Qarabağdan bir növ köçürdülər, Bakıda içi su yox, içi, nöyüt, qaz, belə də. Başqa mühitdən başqa mühitə köçür. Hə, başqa mühitə. Ola bilər ki, Əhmədli kəndi sonra Qarabağdan gələn Əhməd obalıları adı ilə adlanıb Əhmədli kəndi. Ən qədim adı onun Kuley Mahmuddur. Bəli. Mənim də babalarımın dediyinə görə ki, Əhməd Mahmud'un kiçik qardaşı olub. Sonra Mahmud'un, o Əhmədin adına adlandırıblar Əhmədli kəndi. İndi Əlbəndə müəllim, deməli burada nə məsələ var? Deməli Əmircan kəndində olan Nəzərəli Şıx Məhəmməd oğlu. Bəli. Bunun 5 oğlu olub. Hə. Böyük oğlu olub, deməli Mirzə Məhəmməd. Ay sağ ol. Baba Axund baba deyiblər. İndi yəqin adı baba olub və yaxud başqa bir adla olub baba deyiblər. Daha sonra bir oğlunun adı olub Qəni, bir oğlunun adı Cavad və bir oğlunun da adı olub, səhv etmirəmsə, Ənnağı. Yəni indi bu 5 şəcərə kimlərə dayanıb? Bu sizin dediyiniz Nazar bəy. Yəni o törəmələri, mənim dediyim bu Əmircan kəndindəki Nəzərəli şəcərəsi o şəcərəyə dayanır mı? Çox güman ki dayanır, çünki Nazarlılar çox böyük bir sayfa olduqlarına görə Bakıda. Nazarlılardan bağa Əmircanda da var, Xilə deyək, Xilə olub. Bəli, qədim Xilə adında, bəli. Bağa Məştəqəyə iki tərə qız köçürmüşük. Biz mən yox, babalarımın babasıyız. Bəli, bəli, keçmişdə. Bağa iki tərə qız köçürdümlər Nazarlılardan Məştəqəyə. Hər hazırda orada Hacı Zakir var Məştəqədə, Hacı Zakir. Bəli, bəli. O deyir ki, mənim əmmin arvadı Nazarlılardan idi. Aha. Əmmin arvadı. Bəli, bəli. Hacı Zakir bəlkə də sağdır və məndən bir yaşda böyüdür. Allah ömür versin. Aha. Bəlkə də sağdır, bəlkə də ölüb bilmirəm, Allah canlı sağdır, sağdırsa. Sonra, yayılıb, bu Nazarlı böyük olub. Mənim oğlunum götürüb şeyə saldırıb telefonuna. Bəli. Nədir, indi müasir telefonlar var, bəli, bəli, bəli. Ki, bu Nazarlılar hara yayılır? Aha. Ağız kız, indi gəl, səndə var, elə bir telefon sən də sal. Bakının hər kəndində var. Nəzərlər tabi. Bəli, sonra Balaxada da var. Sonra ki, gedir çıxır Qubayacan. Qubayacan gedir çıxır, yaxın. Bu şəcərə. Hə, gedir çıxır, sonra gedir çıxır Şamaxıyacan. Aha. Hə, mən elə babalarımla işitmişim ki, Atam gözəm. Şabaxının Daxçalanlı kəndi var, ha. Daxçalanlı. Bəli, bəli, bəli. O da Nazarlıların təsiri altında olub. Yəni, şey nə deyil ona? Hakimiyyəti altında olub. Bəli, bəli, bəli. O da Nazarlılar var. Balaxanlı bir televiziyada çıxdıq qız danışdı, o oxuyansı qız. Bəli. Dedək, bana biz Nazarlıları çabaladı babasını, yetdi babasını. Bəli. Onlarda da heybət var. Heybət. Onlarda da heybət var, bizdə də heybət var, heybət ya, səncə heybətdir. Oxuyan, müğənni qız var ya, Balaxanıda.
Televizyonda yine şey dedi, keçen dedi, ilişkilerde. Televizyonda çıxı dedi, ay balam, biz Balakhanın nazarlar sayfasından. Nazarlar. Bəli. İndi mən çox istərdim ki, hörmətli mənim izləyicilərim, əgər siz Bakı kəndlərində nazarlar nəslindənsizsə, yəni fərq etmir, yəni hansı Bakı kəndinə məxsussuz, mənsubsuz, sadəcə olaraq nəzərlər nəslindənsizsə, bizə nazarlar, yəni biz Sovet dövründə, Çar dövründə sənətlərdə nazar gedib, amma əslində nəzər adıdır. Yəni siz nazarlar şəcərəsindənsizsə, o nəslə mənsubsuzsa, bizə rəydə yazın, biz də sizin şəcərənizi qeyd edək. Əlbəndə müəllimin bu nəslin ən yaşlı nümayəndəsidir. Allah sizə can sağlığı versin. Əlbəndə müəllim bu nəslin axsaqqalıdır. Biz də sizin şəcərənizi yığaq. Yəni bir ehtimal var ki, sizin şəcərəniz Bakı xanımlara dayanır. Amma məndə bu Bakı xanımlar şəcərəsində Nazar bəy yoxdur. Yəni bu ad bu şəcərədə yoxdur. Sadəcə olaraq, əgər sizin bir məlumatınız varsa bizi izləyən tamaşaçılarımız, bizimlə əlaqə saxlayın, rəylərdə yazın, əlaqə nömrənizi mənim Facebook, Instagram, inbox səhifələrimdə qeyd edə bilərsiniz. Biz sizinlə əlaqə saxlayarıq.